Koronavirus infeksiyasından qorunmaq üçün Türkiyədən Naxçıvana, oradan isə Bakıya gəlmək istəyən azərbaycanlı tələbələr Muxtar Respublikada daxili qoşunların kazarmalarına yerləşdirildiklərini deyir və saxlanma şəraitindən şikayət ediblər. Deməli, biz hal-hazırda Naxçıvan Şərir rayonu, hər hansı bir yerdə bilmirik, xəritədə bilmir bura haradır. Düşünürük ki, hospitaldır, amma hələ istismara verilməyib. Yəni, saat 9-dan əskərlər qoyublar, baxın, bu qapının qarşısına. Bu qapının qarşısında əskərlər var. Saat 9-dan itibarən bütün işıqları söndürüblər. Yəni, konkret hərbi rejimə salıblar bizi ki, biz yataq burada. Və 120 nəfərin yatdığı şərait belədir. Burada heç kəs bir-birini tanımır. 2-3 nəfər. 120 nəfərin də yediyi yeməyi də ki, bir daha hot dogdur. Bu boyda, qardaş. Yəni, budur. Vəziyyət belədir. Sısızdırdır. Sulmanı. Su yoxdur. Yəni, heç kəs su gətirməyib. Yarımca litr su veribdilər, su vermirlər. Deyirik ki, su verin, qadif deyirlər ki, çox danışmayın, sizə pis olacaq. Bu nətər olur? Deyirlər ki, bura Yəni, avtobusa minəndə elə bilirdik ki, biz gedirik aeroporta. İkincisi də ki, yəni, belə bir məsələ var. Burada heç kim uşaq deyil və hər kəsi bu virustan xəbərdardır. Qorunma və bundan necə qorunmaq istəyən hər kəs burada bilir. Yəni bunun vəziyyəti budur ki, biz Türkiyədən gəlmişik. Türkiyədə bu xəstəlik gündən-günə daha çox getdikcə yayılmağa başlayır. Qorunmaq budur ki, 3 nəfər yatırılır bir otağa, gündəlik həkim nəzarəti, maskaların dəyişilməsi, yeməyə nəzarət olunmalıdır. Biz gəlmişik 123 nəfər olan qutqa ilə gəldiyimiz paltarla biz hələ bir dəfə duş ala bilməmişik ki, bədənimiz virusdan təmizlənsin. Biz Türkiyədən gəlmişik. Və Naxçıvanda aldığımız maska hələ də ağzımızdadır. Yəni ağzıma taxmaq üçün iyrənirəm mən bunu. Yəqin ki, uşaqlarda bu belədir. Uşaqlar, həkimin yoxlanışı barəsində də danışın. Sadəcə qızdırma ölçüb, yəni başqa heç nə ölçüb. Ulaq, mənək ki, qədaş, sənə ki, gecdi 36-3 göstərdi, gəldiyi bura 36-8 göstərdi. Yarım saat fərq oldu yəni arada. Yəni, karantin vəziyyətimiz belədir, 123 nəfər sadəcə oturmuşuq burada. Maska istəyirəm, maska verirəm. Yəni vəziyyət budur. 123 nəfər virusdan qorunmuşdur. Su da vermirlər, Allahın suyunu da vermirlər. Allahın suyunu da vermirlər. Yəni, bu gün burada bir dənə virus daşıyıcısı olsa, bilin ki, bu 123 nəfərin hamısı bu virusa yoluxacaq. Onsu da verilən məlumat onunla bağlı idi ki, əgər burada 5 nəfər virusa yoluxan varsa, geridə qalan 120 nəfər ölməlidir ki, biz aparıb bu virusu Bakıya çıxartmaq və yaxud da ki, ailələrimizə çıxartmaq. Yəni, bizdən vaz keçilib. Koronavirusun əlaməti qızdırmadır. Burada da heç bir insan daha qızdırma yoxdur, təbii ki. Əgər varsa da, niyə buraxırlar bura? Yoxdur demək ki, 36.3, 36.8, 36, nə bilim belə. Yoxdursa, bizi niyə burada saxlayırlar? Varsa da ki, aparsınlar, müalicə olan yerlərə, xəstəxanaya, ora bura. Biz hər bir qazanmaqda niyə qalmalıyıq ki, bu səsim də batır özü üstündə. İşıqları söndürürlər ki, yatırıcım. Mən burdan niyə gələrəm belə? Mən belə dedim, mən niyə bilərəm? Biz gəlmişik bura, öz ölkəmizə, öz bir karantin oturaq. Niyə insanlar gəlib Qafqaz otelində qalırıq? Biz burada çürüyürük, burada kazanmadan. Niyə? Belə başıma, belə... Biz Qafqaz otelində istəyəm, niyə? Bizə normal yaşamaq. Oturun mən. Versin Cəllabatda masalındakı Qafqaz otelində. Allah belə bir normal yeməyimiz olsun, normal bir şeyimiz olsun. Qafqaz otelində istəyəm, karantində demirik qalmayaq. Karantində qalmalıyıq. Çünki biz virusun ən çox yayıldığı ölkələrdən biri olan Türkiyədən gəlmiş. Sadəcə 4 nəfər, 5 nəfər, 3 nəfər bir otaqlar ayrı-ayrı. Axı 123 nəfər hərbi hissədə və heç bir həkim müdaxiləsi olunmadan, su paylanmadan, yemək paylanmadan, heç bir analiz aparılmadan. Mən də inanmıram ki, mənim Azərbaycanım, mənim dövlətim qanun belə. O qanun nə vaxtı bəlli olan, nə premiyası bəlli olan. Qanun verilibsə, verilibsə. Mən inanmıram belə bir qanun. Soruşuruq ki, necə gün qalansın burada? Deyirlər ki, bilmirik. Qanunu, necə qanunu bilmirik? Qanun yazılı, peçatlı, təsdiqli bir şeydir. Göstərdikləri tək bəhanə isə uşaqların bura səbəbsiz gəlməkdir. Yəni ki, xəbər vermədən gəlməkdir. Yəni güya ki, biz konsolluğa zəng vurmamışıq. Konsolluq heç bir nömrəyə cavab vermir. Səfirlik isə 27-sinə qədər tətildə olduğunu bildirir. Novruz bayramına görə tətil deyilir. İnsanların isə vəziyyəti hal-hazırda belədir. Operativ qərar cəhdi deyir ki, yəni bu tibbi cəhətdən uyğun bir şeydir. Necə yəni 120 nəfər toplansın bir yerə, ona, bu 120 nəfər də getdi, bir 10 nəfər də getdi, oldu 1200 nəfər. Maskalı, maskalı yoxdur. Səhiyyə Nazirliyi qaynar xətti ilə danışmışıq. Bizə deyirlər ki, 2 gündən sonra bəlkə sizi buraxdılar. Amma biz 130 nəfər bir otağın bir kazarma açısında qalırıq da. Bir onlar nə bilirlərsə doğrusunu bilirlər. Yemin edirəm mən deyirəm. Koronavirusdan qorunmaq üçün
maska, elbise. Eller en az 20 saniye şey. Sular da boz kimini. Talon yanı yoktu. Maska da üstlenildi. Maska açık tabuk çek. Siz de tabasız. Elbise yoktu. Yattığımız yerlerde çıkıyor. Taştı. Normalde 3 saat takmalı durlar maskanı. Havazı da 15 saati sifatlarındaydı. Bu da 2 yer. Aynı 22'sinden zümrede maska. Ha kim susuzdu burada? Alma, alma. Kim açtı burada? Alma. Gelirsinler, verirsinler. Bir tane dönerden kim doyar? Bir tane hot dogdan kim doyar? Biz kim? Biraz susmasını yedirttiler. Böyle bağışlı benim sözüme göre. Biz de adamıq da. Biz de tələbəyik da. Burada da yalan deyən namert, nakişit sərgər. Nə bilin, bir şeye ehtiyacı olmayıb da ehtiyac istəyən. Yox, adı kartları yüzən yuva kartları. Gəldi. Orada su içsen ya. Herhangi bir şey olmasın. Başlayın. Başlayın. Bir iki cidimizden bu böyle sağlam. Onu deyirler yok. Gel. Tuvaletin zorunu vaziyetini düşün. Yani bir tane sizin bağlı boyunca ki adet. Bunun bile uşaqların maskası bile. Ne bileyim burada da belki bir üstüde filan. Sigaretin bile bura atırlar. Duş. Yani kim burada içsinler? Biz eskerin neyini başa düşürüyoruz. Sevdiğim. Amma tələbələrin dediyinə görə, bütün müsibət onlardan biri Ümid adlı gəncin bu kadrları çəkməsi və sosial şəbəkədə paylaşmasından sonra başlayıb. Sosial şəbəkədə yayılan məlumata görə gənc zirzəmiyə salınıb, dubinka ilə döyülüb, ancaq qusandan sonra işgəncə dayanıb. Deyilənə görə, bu hadisədən sonra Ümidi görən olmayıb. Onun taliyi ilə maraqlanan Şəlalə adlı bir tələbə qız qaranlıq, soyuq bir otağa salınıb. Mən indi aşağıdaydım, bizi yemeği çıxartmışlar. Dünən ki o uşaqların içində olan uşağı gördük. Üstün başı toz içində xahiş elədi ki 5 dəqiqə görək. Yanımdakı mənim asmam var deyə məni çəkdi götürmədilər. Yanımdakı qızı çağırdılar ki gəl onunla görüşdürəcəyik səni. Zorla qolumdan tutub reşotqalı yerə saldılar. O qız da mənim ən yaxın padruqamdır, ürək xəstəsidir. Ona sabah 5 gündən sonra bunlar məsuliyyət daşımır. Niyə məni içəri almırlar? Bayaqdan qışqırsız bağırsalarım çünki mənim asmam var. Ona qədər cəsarət eləyə bilmirlər. Xahiş edirəm, bunu yayın bu səsi. Bilmirəm neyinirsiniz eləyin. Amma xahiş edirəm bu işə bir əl salsınlar uşa. Belə olmaz. O zorla qızı qolundan tutub aparmaq olar qız deyə o. Onu bir müddət saxlayandan sonra təhdid edib buraxıblar. Rəis Şəlaləyə deyib ki, biz Ümidi döymədik. Sadəcə silkələdik. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidovla əlaqə saxladıq. O Facebookda yayılan video görüntüləri gördüyünü və bunun yalan olduğunu bildirdi. Sitat: mənim o videolardan xəbərim var. Gəncin döyülməsi yalandır. Biz niyə öz vətəndaşımızı döyək? Bütün gələn tələbələr mütləq karantinə götürülür. Bu gənclər də karantindədir. Onların saxlanma şəraiti də normaldır. Sitatın sonu.